uşağın gözündə kökə salır. Sus be, sus, sus, sus. Sum qabristan. Gedirsən baban gələ. Düz deyir də, sən belədir. Bay, bay, bay. Üç gün vaxt verirəm. Vaxt bitirmək olmaz. Sənin baban bilirsən kimdir? Sənin baban bilirsən nə qədər nə məs qırıb? Samedik, Azərbaycanın ilk uşaq komediyası. 9 iyun, saat 21-də, Airbnb-də.